Əvayət xalagildən gəldik, dedi ki, oğlum üçün aldığım ev, bax buradır. Alıbdır, düz deyir, amma birinci növbədə bizim evimizi alt üst eləyən kürəkənimiz olubdur. Atam anamı öhdürdü, onlar da mənim üstümə davaya gəlirdilər, məni hətta döyürdülər, polisə də düşmüşük. Anam məni döyübdü. Düz danışır, bunlar hamısı açılacaq. Qızı da çağır, yoldaşı. Həvayət xalan dediyi, bax bu evdi oğlu üçün, mehman üçün alıb. İki otaqdan ibarətdir. Hə, budur elə. Hə, məhlədə ağac elif. Orada efirdə çıxıb, danışdıqlarının hamısı yalandır. Gecə saat 12-də işdən çıxıram, gecə saat 12-də gedirəm, qapısını döyürəm, hal-əhval tutub, gəlirəm. Kimin? Anamın. Barışarsan anamla? Barışaram. Yəni, mən heçə vaxt anama əl qaldırmamışam. Allahın da olsun, yoldaşım ona əl qaldırmayıb. Demirlər, kürəkən gələndə, hər gələndə biz də ona qarışıb, oğlu kürəkən yerinə qoymuşuq, kürəkən də oğul yerinə. Niyə onu da demirlər? Günahı özündə bil. Sən də indi işləyirsə, bir gün yenə deyirəm, buranı düzəl, bir gün patologunu düzəl. Gəlin gəlsin evdə, otursun evində, atanın evində nə işi var gəlin uşaqla, hə? Həvayət xala iddia eləyir ki, mehmanla sən onu döymüsən, belə şey olub. Əgər elə bir şey olmuş olsaydı, ekspertizadan keçərdi, həkim müayinəsindən keçərdi. Qaynanam zəng eləmişdi ki, oğlumla gəlinim məni döyüb. Qaynanam gilin otağı ayrı idi, bizimki ayrı idi. Yoldaşım otağa getdi ki, nə məsələdir ayana, polis də baxdı ki, yalan söhbətdir. İndi döydüyünü iddia eləyir, xahiş edirəm, həmən sənətlər çıxartsın ortaya. Yoldaşımı da məni də evdə döyüblər, təhqir ediblər. O evdə heç nəyə ixtiyarım çatmırdı. Evin bir gəlini yox, yerin zibili kimi görürdülər məni. Hətta apardığım cehizlərə belə ixtiyarım çatmırdı. Baldızım vurdu, toz suranımı qırdı ki, ışıq yazır. Evdə paltar yuyan maşınım olu-ola, mən əlimdə paltar yuyurdum. Qaynanam əldamından su xət keçirdi, kran da oradaydı. Suyu bağlayırdı, krandı bağlayırdı, çıxıb qonşuya gedirdim. Maşınım qalırdı zariyə-zariyə. Mən vedrədə su daşıyıb uşaqçım izdirirdim. Qaynatam onların da yanında mana təqqirami sözlər işlətdi ki, işlətmə mənim suyumu. Siz bu evdə qonaqsız, hara istəyirsiniz, gedin. Mən bunların şərlərindən, böhtanlarından cana yığılmışam. Mənim evimi dağıdan, o evdə o söz söhbəti yaradan birinci baldızımın yoldaşıdır. Qaynanamın qapısında, bəli, qaynatamın qapısında malqara var idi. Onun əziyyətini də çəkən mənim yoldaşım idi. Mən ora canımı qutarmaqdan ötürü, ailəm parçalanmasın deyə mən çıxmışam. Mən dəfələrlə çıxmışam ki, mən pisəmmə, hər şeyi məndə görürdülər. Dedim, mən pisəmmə, mən çıxıram, hansı gəlin istəyər ki, getdiyi yerdə günü qara keçsin. Hansı qız istəyər? Hansı gəlin istəyər ki, bax, məni viddə, məni fasonda yaşasın. Kim istəyər bunu? Qaynanam deyir ki, iddia eləyir ki, qırağa pul yığırdı. Qadan alın, mənim... Gətirmişdilər də sənci şey? Bəli, qaynanam bana öz sebini taxmışdı toydakin, güya arzumdur. Amma bunu el göstərişi eləyirmiş ki, qızılsız getməsin, yaxşı. Evə çatan kimi dəlimdən 6 saatdir. Bax, Şəfiqə xanımdan da bunu istəyirəm, vəkildir. Onun nə savadına, nə dünya görüşünə, nə iş təcrübəsinə heç bir şərt şübhəm yoxdur. Bunu eləsə Şəfiqə xanım edər, sizlər edərsiniz. Həmən kürəkənin dilindən kağız alın ki, o məhliyə əyəqi dəyməyəcək. Qızıdır, gəlir, getsin. Atam ilkidir, mən də tamın evinə gəlib gedirəm qonaq kimi. Gələndə, gedəndə özünü qonaq kimi aparsın. Şəxsi həyatınızda qarışmayacaq. Bəli. Davamı Elgizlə izlədə olacaq.